Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Bugünkü birinci çəkilişimiz də qısa olacaq, ona görə qısa olacaq ki, dəyərli izləyicilər, həmi bugünlərim göndərilən yardımları gedib götürməliyik, həmi də hal-hazırda internetimiz, megabaytimiz az olduğu üçün təxminən 1 GB-a yaxın telefonumuzda internet paketi var. Əgər biz çəkilişimizi kamera vasitəsilə etsək, təxminən 15 dəqiqədən artıq etmiş olsaq, megabaytimizin gücü çatmayacaq ki, həmin çəkilişi YouTube-a yükləyək. Onun üçün də biz telefon vasitəsilə çəkilişimizi çəkirik və YouTube-a həmin tez yüklənsin. İnşallah rayona gedəndə internet paketi yükləyib İkinci çəkilişimizi çəkib uzun edib və siz dəyərli izləyicilərimizə gözəl bir çəkiliş hazırlayacaq. Deməli, dəyərli izləyicilər, dünən özünüz də gördünüz, şahid oldunuz ki, biz həmişəki qaydada xeyirxalq insanlarımıza yaranan sıxıntı ilə bağlı müraciət etdik. Sağ olsun, bizim xeyirxalq insanlarımız həmişə olduğu kimi bugün də, yəni dünən də bizim sıxıntımızın bir qismini aradan qaldırdılar. Allah hər birinə canını sağ etsin. Deməli, dünənki çıxışımızdan sonra bizim hesabımıza 18 nəfər şəxs maddi yardım göndəribdi. Ümumilikdə 21.500 rubl 30 Azərbaycan manatı yaranan borcun verilməsi üçün vəsait göndəribdilər. Allah hər birinə canını sağ etsin və bir nəfər şəxs də, yəni bir Allah bəndəsi 2000 rubl Leyla Bibinin nəvəsinə dava dərman və xəstəxanaya aparılması üçün vəsait göndəribdi və Samaya nənə üçün 7 nəfər şəxs maddi yardım göndəribdi. Ümumilikdə 4700 rubl, 20 Azərbaycan manatı və 50 Amerika Birləşmiş dolları. Deməli, istərdim bu şəxslər kimlərdir, hansı bölgəmizin sakinləridir, sizlərin inşallah nəzərinə çatdırım. Deməli, ilk olaraq Samaya nənənin hesabına göndərilən vəsaiti sizlərə nəzərə çatdırım və dəyərli izləyicilər, mən bugün də sizlərin köməyindən istifadə edəcəm, yəni sizlərin köməyinə ehtiyacım var. Deməli, əziz izləyicilər, Samaya nənə dünənki çıxışında qeyd etdi ki, divanla bağlı yəni divan məsələsini işıqlandırdı. Bu vəsaiti göndərən şəxslərin demək olar ki, elə hər biri qeyd etdi ki, divan alınsa daha da məsləhət olar və vəsaiti göndərən qardaşlarımız da qeyd etdi ki, izləyicilərimizlə məsləhətləşəyin, əgər izləyicilərimiz də razıdırlarsa, Səmaya nənəyə əlimizdə olan vəsaitlə bir dənə bugün divan alıb, ikinci videomuzda Səmaya nənəmizə sürpriz edəyin. İnşallah bu çəkilişdə mən sizlərin şərh bölməsində fikirlərini öyrənəcəm. Əgər bizim də fikirlərimiz sizin fikirlərindən eyni olsa, bugün ikinci çəkilişimizdə Samaya nənəni sevindirəcək. Deməli, Samaya nənə üçün vəsaiti göndərən şəxslər, dünən qeyd etdim, deməli, 1000 rubl Ağcabədili Allah verdi, Gülay balanın adından cəm şəkildə 2000 rubl göndərilibdir. 1000 rubl bizim evin ikinci borca, 1000 rubl Samaya nənəyə, deməli, 1200 rubl Naxçıvanlı qardaşımız göndəribdir, 1000 rubl Axsulu qardaşımız göndərib, 500 rubl Moskovadan Gürcüstanın Marnovul şəhərinə Təmraz qardaşımız göndərib, qardaş cəm şəkildə 1500 rubl göndəribdir, 1000 rubl bizim evin ikincisi üçün, 20 manat Ulyanski şəhərindən Gəncəli Rauf qardaşımız göndəribdir, 1000 rubl Ağcabədildən Ağcabədli rayon sakini Həyat Sumay Balan adından göndərilibdir və 50 dollar isə Qazaxıstandan Samaya nənənin nəvəsi. Yəni qeyd edib ki, qardaşımız Samaya nənəyə deyərsən, Samaya nənənin nəvəsi. Deməli, izləyicilər, Samaya nənəyə dünən mən qeyd etdim ki, bir nəfər qardaşımız 1000 rubl vəsait göndərdi, Seyid nəvəsi, mən istərdim o vəsaiti də həmən bu əlimizdə olan vəsaitə daxil edək. Bugün təxminən elə başa düşürəm ki, əlimizdə olan vəsaitlə bir dənə yəni yüngül divan alıb Samaya nənəyə hədiyə edə bilərik, inşallah. Deməli, Seyid
nəvəsinin də vəsaitini biz daxil etsək, bura deməli Samay nənənin hesabında olur. Deməli 5700 rubl 20 Azərbaycan manatı 50 dollar. Bunu da yazaq. Deməli 11 Rusiyadan Seyid nəvəsi 2000 rubl. Deməli, beləliklə Samay nənəmizin hesabında oldu 5700 rubl 20 Azərbaycan manatı 50 dollar. Bu da edir. Deməli 5700 rublu elə 6000-dən hesablayaq. 6000 rubl hesablayaq. 6 vurulsun 25-ə. 6 vurulsun 25-ə. 150 manat. Üstə gələk 20 Azərbaycan manatı. 170 manat. Üstə də gələk. Deməli 169-u bölək 2 yerə. 180. Üzr istəyirəm. 80. 4,5. Deməli. Dəqiq hesablayaq. Sonra yanlışlıq olmasın. 269-u böldü 2-yə. 84,5. Bəli. 85 də onu hesablayaq. Üstə gələk. Deməli 85 manat. Bərabər. Bəli, 200 təxminən 255 manat Samay nənənin hesabında, dəyərli izləyicilər, vəsaitimiz olur. 255 manat. Plus 255 manat. Yəni bu vəsaitə dəyərli izləyicilər normal qəşəng bir divan ala bilərik. Yəqin ki, divanı alanda da sizlərin iştirakı ilə alacağam. Yəni çəkiliş vasitəsindən özünüz də baxacaqsınız hansı qiyməti aldığımızı. Və keçək bizim evin tikintisinə göndərilən yardımları sizlər nəzərinə çatdırım. Deməli, bizim evin tikintisi üçün rəhs qeyd etdim. Allah verdi, Gülay balanın adından 1000 rubl göndərilib. 2000 rubl Gürdistanlı qardaşımız göndəribdi. Deməli, 3000 rubl səhv şəkildə göndəribdi. 2000 bizə, 1000 Samay nəniyə. 1000 rubl Beyləqanlı əmimiz göndəribdi. 2000 rubl İjlevski-dən Cəllabat rayonunun Allabat kəndindən Daşqın Alı qardaşlar, yəni Mustafayevlər göndəribdi. 1000 rubl Axsulu qardaşımız göndəribdi. Cəm şəkildə 2000 rubl göndərib. 1000 rubl bizə, 1000 rubl Samay nəniyə. 500 rubl Ruslanın dostu göndərib. 1000 rubl Moskvadan, Gürdistanın Marnovul şəhərinə, Qasaqan kəndindən Təmraz qardaşımız cəm şəkildə 1500 rubl göndərib. 500 Samay nəniyə, 1000 rubl bizə. 2000 rubl Novosibirskidən Akif Abdullayev əmimiz göndəribdi. 1000 rubl Gədəbəyli qardaşımız göndəribdi. Gədəbəyli qardaş dəyərli izləyicilər bizim xeyriyyə işlərimizə dəfələrlə maddə yardım göndəribdi. Hətta rəsmiyə xalanın evi alınarkən bir neçə dəfə maddi yardımlar göndəribdi. 1000 rubl Ağcabədili Həyat Sumay Balağın adından göndərilibdi. Onlar yəni cəm şəkildə 2000 rubl göndərmişdi. 1000 rubl bizə, 1000 rubl Samay nəniyə. 20 manat Bakı şəhərindən daimi bizim hesabımıza maddi yardım göndərən Məşədi qardaşımız göndərib. 500 rubl Altun Balağın adından göndərilibdi. 500 rubl Tovuz rayonunun İbrahim Hacılı kəndindən Novruz qardaş göndərib. 10 manat Bakı şəhərindən Vüqar qardaşımız göndərilibdi. 5000 rubl Bir xeyirxalq qardaşımız göndərdi. Qardaşımız daimi bizim hesabımıza yüksək məbləqlərdə maddi yardımlar göndərir. Adını çəkilməsini istəmir qardaş. Allah canını sağ eləsin. 1000 rubl Arxangelskidən Astara rayon Maşxan kəndindən Ayaz qardaşımız göndərdi. 1500 rubl Yevlaqlı Eyvaz əmimiz göndərdi və 500 rubl Gəncəli İlham əmimiz göndərdi. Deməli, bizim hesabımızda dəyərli izləyicilər 21500 rubl və 30 Azərbaycan manatı var. Deməli, bu da edir. Deməli, 21 vurulsun 25-ə. 525 manat. Üstə gələk 13 manat. 538 manat. 538-də üstündə gələk 30 Azərbaycan manatı. 30 bərabər. 568 manat. 568 manatdan da dəyərli izləyicilər. Deməli, biz əlimizdə bu Yaranan 1819 manat borçdan bugün 568 manat çıxacaq. Görək yerdən nə qədər qalır. Minus 1819. 1800.
19. Bəli, dəyərli izləyicilər, hal-hazırda 1251 manat borcumuz qaldı. İnşallah yavaş-yavaş yerdə qalan borcumuzu da ödəyəcəyik. 1251 manat. Allah hər birinizin canınızı sağ eləsin, ömrünüzü uzun eləsin. Dəyərli izləyicilər, xahiş edirəm, Samay nənənin divanına bağlı fikirlərinizi yazın şərh bölməsindəki biz videomuza baxaq, dərhal nəticə, yəni qərar çıxardaq, görək insanların, izləyicilərimizin fikri nədir. Yəni bunu Samay xala özü bilmir, biz istəyirik ki, ona sürpriz şəkilində aparaq, çatdıraq. Belə, dəyərli izləyicilər, çəkilişimizi yekunlaşdıran və yaxud da çıxışımızın əvvəlində qeyd etdik ki, biz həmə banka gedib vəsaitləri göndərməliyik. Çünki burada bəzi vəsaitlər biz bir bank kartı olmayan şəxslər tərəfindən göndərilibdir. O da kimlərisə ad familiyası ilə göndərilibdir. Ona görə də biz həmən şəxslərə gedib tapmalıyıq və aparmalıyıq banka ki, həmən vəsaitləri götürək, dərhal ünvanlarını çatdıraq. Allah hər birinizi qorusun, Allah cəmi Azərbaycanımızı qorusun inşallah.